Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Giryaşa bir həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq. Burada belə bir mətbəx süzadır. İri mətbəx süzadır. Evimiz kombi sistemi ilə qızdırılır. Yerləşmə yeri Xırdalan şəhərin əla bir yerində. Heydər Əliyev prospektinə çox yaxın bir ərazidir. Bax, burada bir otaq. Pəncərələrin dəmir şotkaları vurulub, evdə yaşayış olub. Bax, bu da ki ikinci otaqdır. Burada da ki hamamla ayaq yolsudur. Bütün aksesuarlar var, qaz, su, işıq daimidir. Bax, belə bir həyəti var. Belə bir həyəti var. Burada polkasıdır. Hər ehtimala qarşı su çənidir. Kombi aparatı, bu da ki pitimütkasıdır. Sənəd qiymətləndirmə sənədidir. 53 min manat. Kim alsa Allah xeyir versin.